Salam müəllimlər. Deməli, həndəsə mövzusundan olan düzbucaqlılar hissəsi ilə sınaq izahlarımıza davam edirik. Gəlin birinci 43-cü suala baxaq. 43-cü sualda deyir, aşağıdakılardan hansı verilmiş düzbucaqlının simmetriya oxu ola bilər? Biz demişdik ki, düzbucaqlılarda simmetriya oxu 2 dənə olur. Bir, uzunu tərəfdə, yəni düzbucaqlıda bir en olur, bir uzun olur da, düzdür? Uzunluğu da tən ortadan 2 yerə bölməlidir. Enini də tən ortadan 2 yerə bölməlidir. Bu zaman bu rəqəmlərdən hansı uzunu ortadan 2 yerə bölüb? Təbii ki, 3. Və enini 2 yerə bölənsə 5-ə aid eləyə bilirik. Bu sualda doğru cavabımız 3 və 5-ə bərabər olacaq. Cavabımız oldu D variantı. Daha sonra 44-cü sual. 44-cü sualı daha yaxşı öyrənmək, daha yadda qalan etmək istəyirsinizsə, buna aid bir videom var. Kanalımda axtarış və verib tapa bilərsiniz. Kvadratlarla və düzbucaqlarla aid bir videodur, qısa video. Hardasa bir 5 dəqiqəlik falan, 7 dəqiqəlik videodur. Ona baxdıqdan sonra bu sualı daha rahat yaza bilərsiniz. İndi gəlin baxaq 44-cü sualda nə deyir? Deyir, aşağıdakilərdən neçəsi doğrudur? Deyir, kvadrat düzbucaqlıdır. Bəli, kvadratın düzbucaqlı olduğunu biz bilirik. Bu zaman üstə gəlmə işarəsi qoyuruq, çünki bizə doğrular lazım deyil. Kvadrat rombdur. Düzdür, kvadrat rombdur. Əgər romb kvadratdır desəydi, yanlış olardı. Amma kvadratın özü romba oxşadığı üçün kvadrata romb deyə bilirik. Düzbucaqlı kvadratdır. Düzbucaqlı kvadrat deyil, kvadrat düzbucaqlıdır əslində. Onun üçün 3 yanlışdır. Romb düzbucaqlıdır. Romb düzbucaqlıdır. Xeyr, rombla düzbucaqlı eyni bir belə deyim də anlayışdır. Romb düzbucaqlıdır deyəndə, əgər desəydi ki, romb paralleloqramdır, onda doğru olardı. Və yaxud da romb dördbucaqlıdır və yaxud da kvadrat rombdur desəydi, bax yuxarıdakı 2-dəki kimi, onda düz olardı. Amma rombun düzbucaqlı olduğunu biz deyə bilmərik. Onun üçün bu da yanlışdır. Paralleloqram dördbucaqlıdır. Bəli, dördbucaqlı bütün bucaqların şahıdır. Çünki paralleloqramdır, rombdur, düzbucaqlıdır, kvadratdır. Bunların hamısına biz dördbucaqlı deyirik. Ümumiləşdirsək dördbucaqlı deyirik. Ona görə biz paralleloqrama da dördbucaqlı deyə bilərik, romba da dördbucaqlı deyə bilərik, kvadrata da dördbucaqlı, düzbucaqlıya da dördbucaqlı. Çünki hər birinin 4 dənə bucağı var. Onun üçün biz dördbucaqlıya bütün bucaqların şahı deyirik. Ona görə də bu da düzdür. Bizə doğruları istəyir. Demir, neçənci doğrudur, deyir, neçəsi doğrudur. Bunda çaşmayaq. Deməli, birinci, ikinci, bir də 5-ci doğrudursa, 3-ü doğru olmuş olacaq. Cavabımız oldu C variantı. 45-ci sualda isə doğru deyil deyir. Bir də deyir, paralleloqram dördbucaqlıdır. Paralleloqram düzbucaqlıdır. Xeyr, düzbucaqlı paralleloqramdır. Onun üçün bu yanlışdır. Düzbucaqlı deyir, paralleloqramdır. Bax, bu doğrudur. Bəli. Kvadrat paralleloqramdır, düzdür. Kvadrat ən alt səviyyədə olan bir fiqurdur. Trapesiya paralleloqramdır. İndi mən belə danışdıqca sizə biraz qəribə gələ bilər, amma mənim videoma baxandan sonra bunun da asan yolunu orada izah eləmişəm. Daha rahat tapmaq üsullarını izah eləmişəm. Onun üçün mən nəyin harda olduğunu yaxşı bildiyim üçün, məsələn, dördbucaqlının təpədə olduğunu, kvadratın ən alt səviyyədə olduğunu bildiyim üçün və yaxud da dördbucaqlının təpədə olduğunu, bərabər yanlı trapesiyanın ən alt səviyyədə olduğunu bildiyim üçün bu sualları rahat şəkildə yaza bilirəm. İndi o sual mövzu izahı deyim də ona mən. Mövzu izahına baxsanız, qısa bir video şəklində paylaşmışam. Əgər mövzu izahına baxsanız, rahatlıqla baxın, bu suallara da tapa bilərsiniz. Deməli, trapesiya deyir, paralleloqramdır. Xeyr, trapesiya ilə paralleloqram başqa-başqa sahələrə aid olduğu üçün, onun üçün yanlışdır. Dördbucaqlı trapesiyadır. Bu da başqa sahədə yerləşdiyi üçün, bu da yanlışdır. Bizə doğru deyil deyir, burada da 3-ü doğru olmamış olur. 46-cı sual. Dördbucaqlının bir bucağı 150 dərəcə, qalan 3 bucağı isə bərabərdir. Bərabər olan bucaqların dərəcə ölçüsünü tapın. Dördbucağın 4 dənə bucağı olur da. Birinci bucaq, ikinci bucaq, üçüncü bucaq da dördüncü bucaq. Bir bucağı 150 dərəcədir. Düzdür? Qalan bucaqlar hamısı bərabərdir. Hər birinə x yazsam əgər.
və 4 bucaqlının daxili bucaqlarının cəmi neçə dərəcə idi? 360 dərəcə. Deməli, bunların hamısını toplasam 360-a bərabər edə bilərəm. Və nədə deyir ki, bərabər olan bucaqlar, yəni bir x-lər lazımdır bizə. Buna görə də 3 dənə x olduğu üçün 3x-in üzərinə məlum bucağı yazırıq, 150-ni bərabər edirik 360 dərəcəyə. 3x bərabərdir 360-dan 150 çıxaq. 150, 0, 1, 3-dən birini çıxım, 210. X-in də qiyməti bərabər oldu 70 dərəcəyə. Deməli, burada cavabımız oldu. Bərabər bucaqları istədiyinə görə bərabər bucaqlar ilə x-in özü, yəni 70-ə bərabər oldu. Daha sonra 47-ci sual. 4 bucaqlının bucaqlarının hər biri özündən əvvəlkindən 20 dərəcə böyükdür. Bəli, 4 bucağın 4 dənə bucağı olduğu üçün hər biri özündən əvvəlkindən 20 dərəcə böyük olduğu üçün birinciyə x yazırıq, ikinciyə x plus 20 yazırıq, üçüncüyə x plus özündən 20 dərəcə çox 40 yazırıq, dördüncüyə x plus özündən 20 dərəcə çox 60 yazırıq. Və bunların ümumi şəkildə dərəcə ölçüsü, yəni 4 bucaqlının daxili bucaqlarının dərəcəsi 360 olduğunu mən bilirəm. Və bunları toplayıb 360-a bərabər edirəm. Neçədən x görürsünüz orada? 4 dənə x görürük. 4x üzərinə gəlirəm. 20, 40, 60, 60 ilə 60 elədi 120. Bərabərdir 360-a. 4x əgər bərabərdir 360-dan 120 çıxsam 240 dərəcə eləyəcək. X-in də qiyməti olacaq 6, 4-ün 24, yanına da bir dənə 0 atdım, 60 dərəcə. Məndən deyir 4 bucağın ən böyük bucağı. Ən böyük bucağı da 4-cü bucağa yazdığım, yəni x plus 60. X 60-dırsa, x plus 60 da 60 üstə 60 deməkdir. Bu da eləyir 120 dərəcə. Cavabım oldu B variantı. Daha sonra baxıram 48-ci suala. 48-ci sualda deyir, düz bucaqlının perimetri 48 cm-dir, uzunluğu 18 cm olarsa eni neçə santimetrdir? Deməli, əgər perimetr 48-dirsə, biz eninin üzərinə uzunluğu gəlib 2-yə vuranda biz perimetr tapırdıq da. Burada da en bilmirəm. Üzərinə 18 gəlirəm. Vururam 2-yə, bərabərdir 48. Normalda düsturum necə idisə onu tətbiq eləyirəm. Bir fərqlə ki, burada eni bilmirəm. Eni bilməsəm də mən tənliyimi həll edərək enini tapmış oluram. Deməli, x plus 18 olduğu kimi aşağı yazıram. Bərabərdir. Neçəni 2-yə vuranda 48 eləyirdi. Yəni 48-i 2-yə böl 24. X-in də qiyməti buradan 6-ya bərabərdir. Deməli, enin 6 tapmış oldum. Və yaxud da necə tapa bilərsiniz? Əgər perimetr 48-dirsə, uzunluq 18-dirsə, nə edirik? Uzunluqdan 2 dənə olur. 18, 18. Düzdür? Əgər 48-dən ümumilikdə 18-in üzərinə 18 gəlib, yəni 36, 48-dən 36 çıxıram, eləyir 12. 12-nin də enindən də 2 dənə olduğu üçün 2-yə bölürəm, 6-nı tapmış oluram. İndi burada mən düstur tətbiq eləyərək yazdım. Daha sağlam yolu, yəni budur. Daha sağlam yolu budur. O digəri daha aşağı sinif metodu ilədir. Amma biz müəllim olduğumuz üçün bu yol bizə daha rahat gəlməli. 49-cu sual. Düzbucaqlının uzunluğu 36 cm-dir. Eni isə bunun 3/2-sinə bərabər olarsa, düzbucaqlının perimetrini tapın. 36-nın 3/2-sinə bərabərdir eni. Yəni 36-nı 3-ə bölüb 2-yə vurduq. 3-ə böləndə 12, 2-yə vuranda 24. Eni 24-dür, uzunluğu 36-dır. Bu zaman perimetrini tapmaq üçün 24 üstə gəl 36, vur 2 bərabərdir. 24 ilə 36, 60, 60 da 2-yə vuranda 120. Cavabım oldu Y variantı. 50-ci sual. Tərəflərindən biri digərindən 4 dəfə böyük olan düzbucaqlının perimetri 300 cm olarsa, böyük tərəfin yarısının uzunluğu neçə santimetrdir? Deməli, bir tərəfinə x yazsaq, məsələn, n yazıram, bir də uzun yazıram. N-ə x yazıram, çünki n-də də balacadır. Digərinə 4 dəfə böyük, uzunu 4 dəfə böyük 4x yazırıq. Bunların perimetri 300-dür.
Yenə də perimetrin düsturunu tətbiq edirəm. X-in üzərinə 4x gəlirəm. Vururam 2-yə. Bərabərdir 300-ə. 2-yə vurmağım da düsturun özündədir. Niyə görə? Çünki n-dən də uzundan da 2 dənə olduğu üçün 2-yə vururuq. Buradan 5x bərabərdir. 300-ü 2-yə böldüm 150. X-in də qiyməti oldu 30. Əgər x-in qiyməti 30-dursa, mənə deyir ki, böyük tərəfin. Nə deməkdir böyük tərəfin? Yəni, düzbucaqlının böyük tərəfi uzunluğu deməkdir. Uzunluğunun yarısını istəyir. 30-u vurdum 4-ə, böldüm 2-yə. Bərabərdir. 120 də 2-yə böləndə 60. Cavab oldu Y variantı. 51. Düzbucaqlının perimetri 1 metr 60 santimetrdir. Düzbucaqlının uzunluqları üzərində qurulmuş kvadratların perimetrləri cəmi isə 4 metrdir. Düzbucaqlının enini tapın. Əgər perimetr 1 metr 60 santimetrdirsə, deməli bu düzbucaqlının perimetri 160 santimetrə bərabərdir. P-nin qiyməti 160-dır. Deməli, əgər düzbucaqlının uzunluqları üzərinə qurulmuş kvadratların perimetrləri cəmi isə 4 metrdir. Bir dənə düzbucaqlı çəkirəm. Bu düzbucaqlının perimetri 160-dır. Düzdür? Bu düzbucaqlının uzunluqları üzərində kvadrat qurulub. Bax, belə bir kvadrat qurulub. Və bunun perimetrləri cəmi 4 metrdir. 2 dənə. Elə bir ki, biri aşağıdan qurulub. Belə deyim. Biri aşağıdan qurulub, biri yuxarıdan qurulub. Hər bir kvadratın perimetrini toplasam 4 metr, yəni 400 santimetrə bərabər olacaq. Bu da ikisinin cəmi 400 santimetrdir. Bəs birini soruşanda onda 400-ün yarısı 200 bu olacaq. 200 bu olacaq. Kvadratın perimetri əgər 200-dürsə və kvadratın bütün tərəfləri bir-birinə bərabərdirsə, mən 200-ü rahatlıqla 4-ə bölsəm, kvadratın tərəfini tapmış olacam. 200-ü də 4-ə böləndə 50. Deməli, bu kvadratın tərəfləri, kvadratların tərəfləri 50-50-dir. Əgər bu kvadratın tərəfləri 50-dirsə, mən buradan ortada qalan düzbucaqlının uzunluğu 50 tapmış olacağım. Və düzbucaqlının perimetrini də bizə verib 160. Deməli, uzundan 2 dənə olduğu üçün 2 dənə. Bax, 50-50, 100 elədi. 160-dan 100-ü çıxıram. 100-ü çıxıram. Belə də 60. Yəni, enlərinin cəmi 60-dır. 60-ı isə 2 yerə bölürəm. 2 dənə en olduğu üçün 30-a bərabərdir. Cavab oldu 30. C variantı. Sonra gəldik 52-ci suala. Perimetri 56 cm olan düzbucaqlının eni uzunluğunun yarısından 4 cm çoxdur. Əgər perimetri 56 cm olan düzbucaqlıdırsa və uzunluğunun yarısından 4 cm çoxdursa, buna 2x yazım ki, buna x yazım, yarısı. Çünki mən əgər eninə uzunluğuna x yazsam, eninə gələk x bölünsün 2, üstə gəlinsin 4 yazam, o da biraz çətin hesablanır. Yəni, asanı qoyub niyə çətini mən sizə izah edeyim ki? Deyir, perimetri 56-dır. Hə, asandır. Bax, perimetrin 56 olduğunu bilirəm. Düzbucaqlının eni uzunluğunun yarısından, uzunluğuna 2x yazıram ki, enini x yazım və x-in yarısından 4 cm çox. Yəni, x plus 4 olsun eni. Bu zaman perimetrin 56 olduğunu bilirəm. Düsturu tətbiq edirəm. 2x üstə gəlinsin x plus 4. Bax, 2x uzundur, x plus 4 eynidir. Vurdum 2-yə. Deməli, vurdum 2-yə, bərabər elədim 56-ya. Buradan 2x ilə x-i topladım 3x. Üzərinə gəldim 4-ü, bərabər elədim. 56-nı 2-yə böləndə 20, 16-nı da 2-yə böləndə 8, 28. 3x neçəyə bərabər oldu? 24-ə, x-in də qiyməti oldu 8. Əgər x-in qiyməti 8-dirsə, düzbucaqlının enini soruşur. Eni də x plus 4, yəni 8 plus 4 bərabərdir 12 santimetrə bərabər olacaq Y variantı.
53-cü sual. Kvadratın perimetri 120 santimetrdir. Eyni kvadratın tərəfinə bərabər olan düzbucaqlının perimetri 150 santimetr olarsa, düzbucaqlının uzunluğu neçə santimetrdir? Deməli, əgər kvadratın perimetri 120-dirsə, kvadratın 4 tərəfi olduğunu bilirəm. 4-ə böldüm 30 santimetr. Deməli, kvadratın tərəfi 30 santimetrdir. Deyir ki, eni kvadratın tərəfinə bərabər olan düzbucaqlı. Belə bir düzbucaqlıdır. Eni isə kvadratın tərəfinə, yəni 30 santimetrə bərabərdir. Bu düzbucaqlının perimetri 150 olarsa, P bərabər 150 olarsa, mənə deyir ki, düzbucaqlının uzunluğunu tap. Gəl baxaq. Əgər düsturumuzu yazsaq, P bərabərdir 2 vurulsun, 30 üstə gəlinsin x vurulsun 2-ni yazmışıq. Bərabərdir 150. 30-un üzərinə x gəlirik. Olduğu kimi düşürdürük aşağı. 150-ni 2-yə bölürük 70. X-in də qiyməti bizə verdi buradan 45. Yəni 70-dən 30 çıxdım 45. 45 də nə oldu? Düzbucaqlının uzunluğuna bərabər. Cavabımız oldu Y variantı. 54-cü sual. Uzunluğu 43 cm, eni isə bundan 2 desimetr kiçik olan düzbucaqlının perimetri neçə santimetrdir? 2 desimetr, burada santimetr, burada desimetr. Çeviririk yenə santimetrə. 2 desimetrə elə 20 santimetr kimi başa düşsək, əgər məsələmiz belə olar. Uzunluğu 43 cm, eni isə bundan 20 santimetr kiçik olan düzbucaqlının perimetri. Düzbucaqlımızı çəkdik. Uzunluq 43-dür. Eni də nə qədərdir? Bundan 20 az, yəni 23. Bunun perimetrini tapmaq üçün P bərabərdir 2 vurulsun, 43 üstə gəlsin 23-ə. Bərabərdir. 43 ilə 23-ün cəmi 66 eləyir. 66-nı da vuranda 2-yə 132 santimetrə bərabər. Cavabımız oldu Y variantı. Baxırıq 55-ci suala. 55-ci sualda deyir A, B, C, D kvadratının perimetri K, L, M, N düzbucaqlısının perimetrinə bərabərdir. Deməli, belə bir kvadratdır, belə bir düzbucaqlıdır. Bunların perimetrləri bərabərdir. Deməli, buna yazaq A, B, C, D, buna yazaq K, L, M, N düzbucaqlısı. Bunların perimetri bir-birinə bərabərdir. Kvadratın tərəfi 8-dir. Bax, bu 8-dirsə, bunun perimetri nə qədər olacaq? 4 dənə 8-dən olduğu üçün 32 bunun perimetridir. Deməli, bunun da perimetri 32-dir. Axı demişdik, perimetrlər bərabərdir deyə. Sonra nə deyir? Eni isə, düzbucaqlının eni deyir 2 cm olarsa. Aha, düzbucaqlının enini 2 cm bilirəm. Perimetrini 32 bilirəm. Mənə nə lazımdır? Uzunluq lazımdır. Bu zaman perimetr bərabərdir 2 vurulsun x plus 2. Çünki x uzunun 2 enidir. Bərabərdir 32-yə. Sonra x plus 2 olduğu kimi yazılır. 32-ni 2-yə bölürəm 16. X-in də qiyməti oldu 14. Deməli, bu düzbucaqlının uzunluğu 14 cm-ə bərabərdir. Başqa necə tapa bilərdik? Başqa bu cür tapa bilərdik ki, əgər bu üsul biraz çətin gəlirsə, əslində çətin deyil, amma çətin gəlsə əgər, nə etmək lazımdır? Baxın, müəllimlər. 2 santimetrdən neçə dənədir? Burada da 2 santimetr olacaq da, düzdür? 4 oldu, cəmi 4 santimetr. 2 üstə gəl 2 və yaxud da 2 vurulsun ki, 4 santimetr. Bunlar enlərinin cəmidir. Mənə də en uzun ümumi bütün tərəflərinin cəmi 32 verib. Onda 32-dən 4-ə çıxıram, eləyir 28. 28, bax, buranın uzunluqları cəmidir. 28-i də bölürəm neçəyə? 2-yə. Çünki 2 dənə uzun var. Bu da eləyir 14. Deməli, o 14 ilə bu 14 bir-birinə bərabər. Yəni, cavabları hansı üsul sənə rahatdır, hansı üsulla eləmək istəyirsənsə, həll eləmək istəyirsənsə elə. Cavabı yenə də eyni alacaqsan. Belə, sonra keçirik kvadrat hissəsinə. Bu hissəni silək, qarışmasın. Deməli, kvadrat hissəsində kvadratın simmetriya oxunu istəyir. Kvadratın bir sözlə yadda saxlayın ki, neçə dənə simmetriya oxu olur. Baxın, kvadratdır. Düzbucaqlının 2 simmetriya oxu olurdu. Amma kvadratın 4 simmetriya oxu olur. Çünki mən kvadrat formasında kağızı 4 dəfə qatlasam, yəni bir buradan qatlasam eyni tərəflər alınacaq. Bir buradan qatlasam eyni tərəflər.
bir belə qatlasam diaqonal formasında, bir də belə qatlasam eyni tərəflər alınacaq. Deməli, kvadratın neçə simmetriya oxu var deyirsə, kvadratın 4 dənə simmetriya oxu olmuş olacaq. Bərabər tərəfli üçbucağın tərəfi 12 sm-dir. Əgər bərabər tərəfli üçbucağın tərəfi 12-dirsə, bunun perimetri 12 12 vurulsun 3. Yəni 3 bucaq deyir axı. 3 tərəfi olduğu üçün 36 sm-ə bərabərdir. Bu üçbucağın perimetridir. Perimetri bu üçbucağın perimetrinə bərabər olan kvadratın tərəfi neçədir? Kvadratın da tərəfinin 4 tərəfi olduğunu bilərəkdən 36-nı 4-ə böldüm, 9-a bərabər oldu. Cavabımız oldu D variantı. 58. Tərəfi 20 sm olan kvadratı iki tərəfdən kəsməklə tərəfi 12 sm olan kvadrat kəsib ayırdılar. Qalan fiqurun perimetrini tapın. Baxın müəllimlər. Deməli, əgər bu formada məsələn fiqurları kəsməkdir, nə bilim mən, düzbucaqlıdır, kvadratdır, bu fiqurlarda kəsmə söhbəti varsa və səndən perimetr istəyirsə, bunun perimetri kəsilməmişdən qabaqki perimetr nədirsə elə o olacaq. İndi bunun səbəbini izah edəcəm. Yəni, əgər kvadratın bir tərəfi 20-dirsə, belə bir kvadratdır. Bir tərəfi 20-dirsə, hər tərəfi 20-dir də, düzdür. Bunun perimetri nə qədər olacaq? 20 vurulsun 4 bərabər 80. Bunun perimetri 80 olacaq. Yox, əgər buradan kəsiblərsə, bax, hər iki tərəfdən kəsməklə tərəfi 12 sm olan kvadratı kəsdilər, ayırdılar. Bax, bura 20 deyil idi. Buradan kəsdilər bu 12 sm-lik bir hissə. Bir də buradan kəsdilər, burada 12 sm-lik bu hissə. İndi bunun perimetri nə qədər oldu? Əgər bu fiquru kəsib çıxardıblarsa buradan, buradakı 12 sm bu hissəyə gəlmiş olur. Buradakı 12 sm bu hissəyə gəlmiş olur. Yəni, dəyişən heç nə olmur. Onun üçün elə deyirəm ki, kəsiləndən sonraki fiqurun da perimetri elə 80-in özü eləyəcək. Amma sahəsini soruşsaydı, təbii ki, sahəsi dəyişəcəkdi. Bunu iki fiqura ayıracaqdım. Məsələn, bu formada və yaxud da elə yox, belə. Ayıracaqdım, ayrı-ayrı sahələrini tapıb toplayacaqdım. Sahələrində dəyişiklik olur, amma perimetrlərdə dəyişiklik olmur. Bir qayda olaraq yadınızda saxlayın ki, kvadrat və yaxud da düzbucaqlıda kəsimdən sonra perimetr istəyirsə, perimetrdə heç bir dəyişiklik olmur. Əvvəlki perimetr nədirsə, o olaraq da qalır. Yox, əgər sahə istəyirsə, təbii ki, dəyişiklik olacaq. 59-cu sual. Kvadratın perimetri 160 sm-dir. Uzunluğu kvadratın tərəfinin 2 qatına bərabər olan düzbucaqlının perimetri 260 sm olarsa, düzbucaqlının enini tapın. Kvadratın perimetri 160-dırsa, tərəfi nə qədər olacaq? 160-ı kvadratın neçə tərəfi var, ona bölürük 40 sm. Deməli, kvadratın tərəfi 40 sm-dir. Deyir, uzunluğu kvadratın tərəfinin 2 qatına bərabər olan. Uzunluğu kvadratın tərəfi 40 idi, bunun 2 qatı 80 eləyir. 80-ə bərabər olan düzbucaqlının perimetri 260-dır. Uzunluq 80-dir, perimetri 260-dır. Bu zaman P bərabərdir 2 vurulsun, 80 üstə gəlinsin n neçədir? Bilmirəm təbii ki. Bərabərdir 260-a. İndi 80 üstə gəlinsin x bərabərdir nəyə? 260-ı 2-yə böləndə 130-a. Bu zaman x-in qiyməti 50-yə bərabər olacaq. Bu düzbucaqlının enini istəyirsə, eni 50 sm, yəni Y variantına bərabər olacaq. 60-cı sual. 60-cı sualda deyir, kvadratın tərəfinin uzunluğu 6 sm artırdıqdan sonra perimetri 56 oldu. Aha, kvadratın tərəfi bilmirəm neçə idi. Yəni, onu hər birini 6 sm artıranda, gəl bunu açıq formada izah edeyim. Bax, belə bir kvadratın tərəfləri x-dir də bilmirəm. Tərəfləri x-dir. Hər tərəfi x-dir. Bunun hər tərəfindən 6 sm artırandan sonra, 6 sm artırandan sonra, neçə dənə 6 artırmış olalım? 4 dənə, yəni 24 sm artandan sonra perimetr 56 oldu. Deməli, 56-dan çıxıram 24 artırdığım santimetri bərabər edirəm. 6-dan 4, 2, 3, 32 santimetrə. Bundan əvvəlki kvadratın perimetri 32-dirsə, amma mənə tərəfini istəyir.
32-ni də bölürəm. Kvadratın neçə tərəfi varsa o tərəfinə. Cavab edir 8 sm. Deməli, əvvəlki kvadratın tərəfi 8 imiş ki, perimetri 32-dir. Və hər 8-i 6 vahid 6 sm artırandan sonra tərəf oldu nə qədər? 6, 8, 6, 14. Və 14-ü də 4-ə vurub 56 eləyib. Yəqin ki, tam olaraq izah elədim də sizə. Yəni, demək istədiyim odur ki, bir dənə 6 artmır da. Yəni, kvadratın tərəfi qədər 6 artır. Ona görə 24 yazmış olduq. 61. Tərəfinin uzunluğu 7 sm və 14 sm olan düzbucaqlını 2 kvadrata kəsib ayırdılar. Ayırsınlar. Bəli, bax. Belə bir düzbucaqlıdır. Hardan bildim? Çünki bir tərəfi 7-dir, bir tərəfi 14-dür. Bu düzbucaqlını 2 dənə kvadrata kəsib ayırdılar. Tən ortadan bölsəm əgər, buna da 7 düşür, buna da 7 düşür. Və 7 onsuz da 7 idi. Hər tərəfi 7-yə bərabər oldu. İndi mənə deyir ki, alınan kvadratların perimetrləri cəmini tapın. Bax, ayırandan sonra belə bir kvadratları alındı. Ayırdılar axı. Tərəfi 7, 7. Gördüyünüz kimi. Bunların kvadratlarının perimetrlərini cəmini istəyir. Bu kvadratın perimetri 4-ü vurdum 7-yə, yəni 4 tərəfini 7-yə vuranda 28. Bunun da 28 olur da onda. Bunların da cəmi 56-ya bərabərdir. Cavab oldu C variantı. 62 bitdimi burada? Baxın. 61-də artıq kvadrat bitmiş olur. İndi gəlirik çevriyə. Çevri və dairə. Çevrənin radiusu ilə diametrinin cəmi 36 sm olarsa, radiusun uzunluğu neçə santimetrdir? Bəli. Onu deyim ki, əgər belə bir çevrə çəkiriksə, indi mən fiqurları hardan çəkirdim? Hardan çəkirdim? Hə, buradan çəkirdim də. Belə bir çevrə çəkirəm. Gördüyünüz kimi diametr və radiusun özü alındı orada. Belə bir çevrənin uzunluğuna çəksəm, başa boy, mərkəzdən keçən, hər iki tərəfə toxunana biz nə deyirdik? Biz deyirdik ki, bu diametrdir. Bu hissə, bax, tən ortadakı bu hissə, bu qıraqdan bu qırağa qədər, yəni çevrənin bu qırağından bu qırağına toxunana qədər olan hissə diametrdir. Bunun yarısı isə, yəni tən ortadan yarısı isə buradan bura qədər, indi bax, izah eləyəcəm. Buradan bura isə nə olur? Radius olur. Bax, bu hissədən bu hissə ümumi olaraq diametrdir. Bunun yarısı bura qədər olur nə? Radius. Mən də buradan baxıram ki, deməli, mənim bir dənə bu, bir dənə bu. Bir dənə də bu. Ümumi bu hissə 2 dənə radius deməkdir. Düzdür? 2 dənə radius. 2 dənə radiusum nəyə bərabərdir? Bir dənə diametrə bərabərdir. Onda belə bir nəticə çıxardıram ki, çevrənin radiusu deyəndə R yazıram, üstə gəlinsin. Diametrinin cəmi, yəni diametrdəki 2 dənə radiusa bərabər olduğu 2R ümumilikdə 36 verir. Yaxşı, 3R'in qiyməti 36-dırsa, R'in qiyməti bizə nə verdi? 12. Deməli, radius 12-dir. Bura 12 yazıram. Onda diametr nə qədərdir? Diametrdə 12-nin 2 qatı 24-ə bərabərdir. Məndən radiusun uzunluğunu istəyir. Radiusun uzunluğu elə 12-yə bərabər Y variantı. Diametr istəsəydi 24 olardı, 12-nin 2 qatı. Diametr ilə radiusunun cəmi 24 sm olan çevrənin bu dəfə diametrini istəyir, yəni ümumi uzunluğunu istəyir. Diametr 2 dənə radiusa bərabər idi, üstə gəl bir dənə radius 24. 3 dənə radius 24-dürsə, radiusun biri 8 olur. Radius 8 isə diametrdə 2 dənə radius olduğunu bilirəm. Yəni diametri bərabərdir 2 dənə 8, o da eləyir 16. Cavab oldu D variantı. 64-cü sual. ABCD kvadratının daxilinə şəkildə göstərildiyi kimi çevrə çəkilmişdir. Kvadratın perimetri 48-dirsə, baxın, perimetri əgər 48-dirsə, tərəfi nə qədər olacaq? 48-i 4-ə böldüm, 12. Tərəf 12-dirsə, bu çevrənin radiusunu istəyir. Kvadratın tərəfi bu çevrənin diametrinə bərabərdir. Bax, bu hissədən bu hissəyə qədər olan hissə ümumilikdə də 12-dir.
və bunun yarısı, yəni radiusu istəyir, bu hissəni istəyir səndən. Bax, bu hissəni istəyir. Bunu da eləyəcək 6. Yəni B variantı 6-ya bərabər. Çevrənin neçə simmetriya oxu var deyəndə təbii ki, sonsuz sayda simmetriya oxu var. Bu bir əzbərçiliyə dayanan bir sualdır. 66. ABCD düzbucaqlısının daxilinə çəkilmiş iki çevrənin hər birinin radiusu 5 sm olarsa. Aha, hər birinin radiusu 5. Onda diametr nə qədərdir? 5-dirsə 10 olacaq diametr. Burada 5-dirsə 10 olacaq diametr. Hər birinin radiusu 5 sm olarsa düzbucaqlının perimetrini tap. İndi bu radius da 10'dur. Bu diametr də 10'dur. Bu diametr də 10'dur. Ümumilikdə düzbucaqlının uzunluğu nə qədər oldu? 20. Amma eni, bax buradan bura qədər 5 idi. Buradan bura qədər 5'dir da, düzdür? Eni 10'a bərabər olacaq. Bu düzbucaqlının perimetri deyirsə 2 vurulsun 10 üstə gəlsin 20. Bərabərdir 30. Bu da 2'ye vurdum 60'a bərabər. Cavab oldu B variantı. Sonra 67-ci sual. 67-ci suala deyir, eyni çevrənin radiusunun 5 qatı ilə diametrinin fərqi 9 desimetrdir. Çevrənin diametrini tapın. Eyni çevrədən söhbət gedirsə, yəni bütöv bir çevrənin içində radiusunun 5 qatı ilə 5 yerdir. 5 qatı ilə diametrinin fərqi 9 desimetrdir. Çevrənin diametrini tapın. Aha. Əgər çevrənin radiusu r-dirsə, bunun da diametri nəyə bərabər olacaq? 2r-ə bərabər olacaq. Çevrənin radiusunun 5 qatı ilə diametrinin fərqi 2r-dirsə, bundan 2r çıxacam, yəni diametrini çıxacam, 9'a bərabər olacaq. Buradan da 3r əgər 9'dursa, r-in qiyməti olacaq 3. Yəni radiusu 3'dür və bu çevrənin diametrini istədiyi üçün 2-ni vururam 3'ə, bu da eləyir 6. Cavab oldu 6 desimetr. Amma görürsünüz cavablarda 6 desimetr yoxdur. Onda desimetrə çeviririk santimetrə. 6 desimetr bərabərdir 60 santimetr. Cavab oldu B variantı. 68-ci sual. 68-də deyir AC və BD parçaların mərkəzi O olan çevrənin diametrləridir. Deməli AC ilə BD mərkəzi O olan, yəni bu hissə olan çevrənin diametrləridir. BO, B ilə O-nun, A ilə C cəmi ikisi bir yerdə 15 sm olarsa, yəni bu o deməkdir ki, BO, yəni radiusla diametrinin cəmi 15 olarsa, bu o deməkdir. Bu zaman BO-ya r yazıram, yəni radiusdur. AC də bu çevrənin diametri olduğu üçün buna da 2 dənə r yazıram. Bərabərdir 15 olarsa 3r-in qiyməti 15'dir. R-in qiyməti buradan 5'dir. Deməli radiusu 5'dir. Və DOC. DOC nədir? DOC-nin deyir dərəcə ölçüsü 60 dərəcədir. Bax burada hər biri 60. Yəni bu o deməkdir ki, tərəflərindən biri 60 dərəcə olarsa, bu üçbucağa biz bərabər tərəfli üçbucaq deyirik. Və bərabər tərəfli üçbucağın bütün tərəfləri bərabərdir, yəni bütün tərəfləri 5'dir. Bu zaman onun vətəri də 5 olacaq. Cavabımız oldu A variantı 5'ə bərabər. AC və BD parçaları mərkəzi O olan çevrənin diametrləridir. Deməli AC və BD diametrdir. Bu məlum məsələ. Yəni bu hissədən bu hissəyə diametrdir, bu hissədən bu hissəyə diametrdir. Bunlar məlum məsələdir. Mərkəzdəki O-dur, onu bilirik. BD 10 cm. B-dən D-yə 10 cm. Düz çəkməsəm də siz bildiniz. Yəni diametr 10 cm-dir. Diametrin 10 cm olduğunu bilirəm və radiusu onda neçə olacaq? 10 bölünsün 2 bərabərdir 5 cm. Əgər 5 cm-dirsə, bu zaman bax burada da deyir ki, DOC üçbucaqlısı 60 dərəcədir. Məsələn, O bucağı da 60'dır, C bucağı da 60'dır, D bucağı da 60'dır. Bu zaman buradan belə bir nəticə çıxır ki, bu üçbucaq da bərabər tərəfli üçbucaqdır və əgər radius 5'dirsə, bunların hər biri 5'ə bərabərdir. Deyir, bu üçbucağın perimetrini tapın. Üçbucağın perimetri də 5'i vururam 3 tərəf olduğu üçün 3'ə 15 cm-ə bərabər. Cavab oldu C variantı. Deyir, 70-ci sualda deyir, şəkildə verilmiş kvadratın tərəfi 12 desimetr olarsa.
Onun daxilinə çəkilmiş çevrənin radiusu neçə santimetrdir? Əgər kvadratın tərəfi 12-dirsə, biz deyirik ki, bunun diametri də 12-dir. Bu zaman bunun radiusu 12-ni böləcəyik 2-yə 6 santimetrə bərabər olacaq. Cavab oldu C variantı. Buradan bax bu radius olan hissə 6 santimetrdir. 71. Şəkildə verilmiş kvadratın daxilinə çəkilmiş çevrənin radiusu 5 santimetrdir. Kvadratın perimetrini tapın. Radius 5 santimetrdirsə, bu kvadratın tərəfi, diametri olacaq 5-in 2 qatı 10. Bu zaman onun da, yəni bu kvadratın tərəfi 10-dursa, onu neçə tərəf var? 4 tərəfi olduğu üçün 4-ə vururuq 40 santimetr. Bunun perimetri də 40 santimetrə, yəni B variantına bərabər oldu. Daha sonra keçirik 72-ci suala. 72-ci sualda deyir, kvadratın daxilinə kənarlarına toxunan çevrə çəkilib. Belə bir kvadratdır. Bunun daxilinə kənarlarına toxunan bir çevrə çəkilib. Fərz edin ki, bu da toxunub. Kvadratın perimetrinin 2 mislindən çevrənin radiusunun 7 mislini çıxsaq 36 cm alınır. Əgər kvadratın perimetrinin 2 mislindən deyirsə və çevrənin radiusunun 7 misli deyirsə, çevrənin radiusu budur 7 misli, yəni x-dir. R yazaqlar. R yazaq ki, daha aydın olsun. Bu R-dir. Çevrənin radiusu R-dirsə, onda 7 misli 7R olacaq. Düzdür? 7R olacaq. Bura qədər məlum məsələdir. Deyir, kvadratın perimetrinin 2 mislində. Yaxşı, bura R-dirsə, onda kvadratın tərəfi neçə R olacaq? 2 dənə R olacaq. Bunun perimetri onda, bax, 2R, 2R, 2R. Ümumilikdə neçə R oldu? 8 dənə R oldu da, düzdür? Deyir, kvadratın perimetrinin 2 mislində. 8R bunun perimetridir. Bunun da 2 misli 16R-ə bərabərdir. Bundan çıxsaq, radiusun 7 mislini 36 almış olarıq. Onda 16-dan 7 çıxıram. 9R-in qiyməti 36-dırsa, R-in qiyməti burada 4-ə bərabərdir. Sən demə, radiusu 4 imiş. Radiusu 4-dürsə, kvadratın sahəsini istəyir. Radius 4-dürsə, diametr. Diametr də deyəndə kvadratın tərəfi nəzərdə tutulur. Tərəfi neçə olacaq? 2 vurulsun 4, 8. Və 8, 8, hər tərəf 8 olduğu üçün 8-i 8-ə vururuq. S bərabərdir. A-nın kvadratı idi da kvadratın sahə düsturu. Yəni 8-in kvadratı bu da eləyir 64 santimetrin kvadratına bərabər. Cavab oldu D variantı. 73-cü sual. Kvadratın daxilinə kənarlarına toxunan çevrə çəkilib. Yenə də belə birinci çevrəni çəkin, qoy toxunsun. Belə bir çevrə çəkilib. Kvadratın perimetrinin 3 mislində. Yenə də baxın. Bura radiusdur. Tərəf onda 2 radius olacaq. Bunun perimetri 8 radius olacaq. 8 radiusunda 3 misli istəyir. 3, 8-in 24 radius. Çıxacam. Radiusun 12 mislini. Elə 12 radius bərabərdir 48. 24-dən 12 çıxdım 12 radius 48-ə bərabərdirsə, radiusumuz oldu 4. Radius 4-dürsə, kvadratın perimetrini tapın. Kvadratın tərəfi 2 vurulsun 4, 8. Və perimetrini də tapanda 8-i vururuq neçə dənə tərəfi varsa ona. 32 santimetrə. Cavabımız oldu D variantı. 74-cü sual. Kvadratın daxilinə çevrə çəkilmişdir. Çevrənin radiusunun 4 misli ilə kvadratın tərəfinin 3 mislinin cəmi 70 cm-dir. Yenə də, əgər kvadratın daxilinə çevrə çəkilibsə, eynən burada olduğu kimi, çevrənin radiusunun 4 misli. Çevrənin radiusu 8R olduğundan, bax burada biz onu bildik də. Məsələn, radius əgər R yazılırdısa bura, bunun tərəfi kvadratın tərəfi olurdu 2 dənə R. Yəni, bir dənə radius, bir dənə diametr. 2R. Bu 2R'dən neçə dənədir? 8 dənədir. Yadınızda saxlayın ki, əgər belə bir suallar olarsa, hər dəfə 8R tapmaq əvəzinə bilin ki, kvadratın radiusu 2 misli bunun tərəfinə bərabərdir də. Tərəfi də ki, 4 tərəfi olduğundan 2-ni vurduq 4-ə 8R-ə bərabər oldu. Və çevrənin radiusunun 4 misli ilə kvadratın tərəfinin 3 mislinin cəmi. Kvadratın tərəfi 2R'dir. Bunun 3 misli
6R bərabər oldu və 6R-lə radiusun 4 misli. 4R-in cəmi 70-dir. 70-dirsə, buradan 10R 70-ə bərabərdir. Radiusun qiyməti oldu 7. Deyir, kvadratın perimetri neçə santimetrdir? Kvadratın perimetri tərəfi nə qədər oldu? 2 dənə radius. Yəni 2 dənə 7-din 14. Və bunun da perimetri 14-ü 4-ə vururam. 6 bir yadda, 60, 4, 4, 16 bir yadda, 4, 1, 4, 1 yadda 5 cm. 56 cm-ə bərabər. 75-ci sual. Kvadratın daxilinə çevrə çəkilmişdir. Çevrənin radiusunun 4 misli. 4 misli oldu 4R. Kvadratın perimetrinin 2 misli. Kvadratın da perimetrinin oldu 8R və bunun 2 misli oldu 16R. Cəmi 60 cm-ə bərabərdir. 20R əgər 60-dırsa, R-in qiyməti oldu 3. Radius 3-dürsə, kvadratın perimetrini istəyir. Kvadratın tərəfi neçə oldu? 3-ü vurdum 2, 6. 6-nı da vururam kvadratın 4 tərəfinə 24. Cavab oldu C variantı. Yenə də çevrə çəkilib. Çevrənin radiusunun 17 misli. 17 misli elədi 17R. Kvadratın tərəfinin 8 mislinin fərqi. Çıxıram. Tərəfi 2R olduğundan 2R'in də 8 misli 16R'dir. Fərqi 4 cm olarsa 4-ə bərabərdir. 17-dən 16 çıxdım. R-in qiyməti 10-da olacaq 4. Perimetrini istəyir. Əgər kvadratın radiusu, dairənin radiusu 4-dürsə, kvadratın tərəfi 8-dir. Düzdürmü? Və 8-dən neçə dənədir? 4 dənədir. Kvadratın perimetrini istədiyinə görə 8-i vururam 4-ə, 32-yə bərabər. Cavab oldu Y variantı. 77. Kvadratın daxilinə çevrə çəkilmişdir. Çevrənin radiusunun 4 misli. Yenə də 4R yazıram. Kvadratın perimetrinin 2 mislinin cəmi. Kvadratın perimetri əgər tərəfi 2R'dirsə, perimetri 8R olacaq. 8R'in 2 misli 16R'ə bərabərdir. Və perimetri 160, cəmi ikisi bir yerdə 160 cm-dir. Bu zaman 20R 160-a bərabərdirsə, R-in qiyməti oldu 2, 8-in 16, yanında da bir dənə 0 oldu 8 cm. Əgər radius 8-dirsə, diametr, yəni kvadratın tərəfi 16-dır. Və perimetrini istəyir. 16-nı da vururam 4-ə, 64-ə bərabər. Cavab oldu Y variantı. Və gəldik çoxbucaqlılara. Görək çoxbucaqdan neçə sualdır? 90-da bitir. Baxaq. Deməli, çoxbucaqlılarda deyir, çoxbucaqlının ən az neçə tərəfi var? Biz çoxbucaqlı yaratmaq üçün ən azı bir 3 bucaqdan istifadə eləməliyik də. Çünki 2 dənə bucaqla biz çoxbucaqlı yarada bilmirik. Ona görə cavab oldu C variantı. Rombun neçə simmetriya oxu var? Rombun neçə simmetriya oxu var deyəndə, bax, romb budur da. Romb budur. Biri yuxarıdan, biri yuxarıdan, biri də yanından olanda 2 simmetriya oxu olmuş olur. Paralelogramın neçə simmetriya oxu var deyəndə deyirik ki, paralelogramın simmetriya oxu yoxdur. Çünki paralelogram bilirsiniz necə bir fiqurdur. Sanki düzbucaqlının yuxarı bir tilindən üzü aşağı basırsan, bu formada. Əyilmiş formasıdır paralelogram. Ona görə bunun simmetriya oxu ola bilməz. 81-ci sual. Bərabəryanlı trapesiyanın neçə simmetriya oxu var? Bərabəryanlı trapesiyanın simmetriya oxunu deyəndə, bax, necədir bərabəryanlı trapesiya? Yan tərəflər bir-birinə bərabərdir. Bir dənə ortadan simmetriya oxunu çəksək, deyəcək ki, bir dənə simmetriya oxu var. Düzgün 5 bucaqlının. Əgər bucağın qarşısında düzgün sözü varsa, neçə dənə bucaqlı deyirsə, o qədər simmetriya oxu olur. Yəni 5 dənə. Eyni ilə burada da düzgün 6 bucaqlının neçə simmetriya oxu var deyirsə, yenə də 6 bucaqlıdırsa 6 dənə. Düzgün 5 bucaqlının deyir, bir xarici bucağı neçə dərəcədir? Düzgün 5 bucaqlının bir xarici bucağı. Ümumiyyətlə, düzgün çox bucaqlılarda xarici bucaqlarının cəmi 360 dərəcədir. Bunu yadımızda saxlayaq. Əgər 5 bucaqdan söhbət gedirsə, elə 360-ı 5-ə bölürük. Verir bizə 72. Cavab oldu A variantı. 85-ci sualda deyir ki, düzgün 6 bucaqlının bir daxili bucaqlarının cəmi neçə dərəcədir? Əgər düzgün 6 bucaqlının bir daxili bucağını istəyirsə,
Yadınızda saxlayın ki, daxili bucaqlarının cəmi düsturu necə idi? Daxili bucaqlarının cəmi düsturu 180 vurulsun, n çıxılsın 2 düsturundan istifadə edirdik. Gəlin bunu isbat edək görək niyə belədir. Baxın, əgər n burada nədir? Bucaqların sayıdır. N bucaqların sayıdırsa, n-in bucaqların sayı olduğunu bilirəm. İndi mən bilirəm ki, 3 bucağın daxili bucaqlarının cəmi 180 dərəcədir. Niyə görə? Bu düsturdan o 180-i necə çıxartmaq olar? 3 bucaqlı deyirəmsə, 3-ü qoyuram n-in yerinə, 3-dən 2 çıxıram 1, 180 də 1-ə vururam 180. Gördüyünüz kimi doğrudan da 3 bucağın daxili bucaqlarının cəmi 180-dir. Bəs 4 bucaqlının daxili bucaqlarının cəmi neçə olur? Bunun yerinə, n-in yerinə 4 yazıram. 4-dən 2 çıxıram 2. 180 də 2-yə vururam 360. Deməli, doğrudan da belə deyim də 4 bucaqlının daxili bucaqlarının cəmi 360-a bərabər oldu. Yəni n burada neçə dənə bucaqlı deyirsə, n-in qiyməti həmin o bucaqların sayını yazırıq və 2-ni çıxırıb 180-ə vururuq. İndi burada da düzgün 6 bucaqlı deyir. Onda nə edirəm? 180 vurulsun, 6 çıxılsın 2, bölünsün. Yox. Hələ ki bölmürəm. Bərabərdir. Neçə eləyir? 6-dan 2 çıxdım. 4. 180-i də vururam 4-ə. 4 0-ın 0. 4 8 32 3 yadda. 4 1-in 4 3 7 7. 720. Deməli düzgün 6 bucaqlının daxili bucaqlarının cəmi 720 dərəcəyə bərabərdir. Və məndən bir daxili bucaq istəyirsə, elə bu 720-ni neçə bucaq varsa ona bölürəm. 6-ya bölürəm, verir mənə 120. Cavab oldu B variantı. Eyni ilə burada da. Burada da deyir ki, bir daxili bucağın neçə dərəcədir. Gəlin görək düzgün 5 bucaqlının. Düzgün sözü olmasa, biz burada 5 bucaqlının daxili bucaqlarının hər biri bir-birinə bərabərdir də, düzdür. Düzgün sözü olmasa, biz artıq bu yoldan istifadə edə bilməyəcəyik. Çünki ola bilər ki, bu 5 bucağın 5-i də bir-birinə bərabər olmasın. Biri 20 dərəcə olsun, biri 30 dərəcə olsun, məsələn deyirəm, biri 50 dərəcə olsun. Yəni, amma düzgün sözü varsa, deməli 5 bucağın 5-i də bir-birinə bərabərdir. İndi eyni ilə buradakı düsturumu tətbiq edirəm. Bir fərqlə ki, neçə dənə bucaq var? Bir daxili bucaq istəyirəm. Ona bölməliyəm. 180 vurulsun, 5 çıxılsın 2. Niyə 5 yazdım? Çünki n-in qiyməti dəyişkəndir. Burada 5 bucaqlı deyirsə 5 yazıram, 6 bucaqlı deyirsə 6 yazıram, 3 bucaqlı deyirsə 3 yazıram. Amma çıxılsın 2, vurulsun 180 olduğu kimi qalacaq. Və bir daxili bucaq istəyirsə elə, yəni bir bucağını tapmaq üçün ümumi daxili bucaqlarının cəmini mən 5-ə bölməliyəm ki, onun bir daxili bucağını tapım. 5-ə bölürəm, bərabərdir. 180 vurulsun, 5-dən 2 çıxdım 3, böldüm 5-ə. Bərabərdir. 180-i 3-ə vuranda, gəl elə ixtisar aparaq 5-dən 180-i. 5-ə böldüm. 3 5-in 15, 30-u 5-ə böləndə 6, 36. 36-nı da 3-ə vururam. 108-ə bərabər oldu. Cavab oldu B variantı. 86. 87-ci suala baxıram. 87-ci sualda deyir, bütün tərəfləri bərabər olan 5 bucaqlının perimetri 555 cm-dirsə, onun bir tərəfi neçə santimetrdir? Baxın, elə 5 bucaqlının perimetri 555-dir və bütün tərəfləri bərabərdirsə, elə 555 bölünsün 5 yazıram. Cavab edir 111. Cavab B variantı. 88. Düzgün 6 bucaqlının perimetri 72-dir. Bax, düzgün sözündən mən bildim ki, bu bütün tərəfləri bərabər olan 6 bucaqlıdır və perimetri 72-dir. Ona görə 72-ni 2-yə bölürəm. Cavab edir 12. Yəni, bu 6 bucağın bir tərəfi neçə santimetr deyirsə, 12 santimetrə bərabər olur. İndi deyir ki, ABDY kvadrat, bax, bu hissə kvadrat, BCD bərabər tərəfli 3 bucaqdır. ABDY kvadratının perimetri 24 cm olarsa, ABDY kvadratının perimetri 24-dür. Perimetr əgər 24-dürsə, tərəfi 24-ü neçə dənə tərəf var, ona bölürük. 6. Deməli, tərəflər 6-dır və BDC 3 bucaqlısı da bərabər tərəfli 3 bucaq olduğuna görə buralar da 6 olacaq. Bu zaman bu kənarda bax, bu hissələr qalıb. Bunların uzunluqlarını istəyir, yəni perimetrini istəyir. Perimetrini də tapmaq üçün neçə dənədir? 1, 2, 3, 4, 5. 5 dənə 6-dan istifadə edirik. Bu da eləyir 30-a bərabər. 90-cı və sonuncu suala baxırıq.
fiqurların sahəsi və perimetrini də digər video izahında sizinlə bölüşəcəm. Deməli, 90-cı sualda deyir, bərabəryanlı trapesiyanın oturacaqları 16 və 10 sm. Bax müəllimlər, oturacaq deyəndə bizim nəzərimizə tutduğumuz 6 hissə olur, amma xeyr. Oturacaq deyəndə, məsələn, bərabəryanlı trapesiyadır. Bunun 2 dənə oturacağı var. Biri yuxarıdakı hissə, biri aşağıdakı hissə. Və çoxu olanı 16-nı bura yazıram, azı 10-u bura yazıram. Yan tərəfləri isə 8 sm olarsa bu trapesiyanın perimetri. Yan tərəfləri də bərabərdir. Çünki burada deyir də bərabər yanlı trapesiya. Bitdi də. İndi bizə qaranlıq qalan nə oldu ki? Heç nə. Çünki 8, 8, 16. Üstə gəl. Bu 16. Üstə gəl. Buradakı 10. Bərabərdir. 42 sm-ə bərabər. Cavab oldu D variantı. Belə əziz müəllimlər, deməli bu gün izah elədik düzbucaqlılar, kvadrat, çevrə, dairə, çoxbucaqlılar mövzusunu. Növbəti izahlarda isə fiqurların sahəsi və perimetrini inşallah sizlərlə bu izahımla bölüşəcəm. Növbəti izahlarda görüşənə qədər sağ olun.